Alekara, sıra bizim evimizdi. Gör buraları necə izləyiblər. Bura təpə necə olub, aşınıb. Can! Buralar, bura bax, bura incirlikdir. Necə dağılıb. Buradan çıxırıq. Bax, bizim iydə durur. Bir bazı hissəsi durur iydənin. Bağdaş ağaçlardır. Ağacın başında quş da yuva qurmuşmuş. Bu bizim tavladır. Bura bizim tavla dayıqa. Bura bizim tavladır. Burada bizim evimizdir, qara. Bura bizim evimizdir, zaldır. Bura balkon kimi idi. Bura təzə evimizin yeridir. Bura Entiqa Hacinin evi. Sənara Hacinin zanın evi. Evimizin içində ağaç bir şey bitir, qara. Burada bizim köhnə evimizdir. Bura yenimizdir, inkimiz üstə köhnə idi. Qaqbaşı kuxunamızdır. Çörək saldığımız kuxunadır, qa. Bax, belə eliklər, qa. Bu uğraşlar söküb belə eliklər. Bura arada keçən yoldur büyük kəniyə. Bura da bizim toyxanıydı, xeyrişər yeriniz. Burada da ağaç bitir. Qaranlarlarımızı da kəsiblər. İkisində. Buradakı tutlarımızı da kəsiblər. Kəsiblər. Sənin başı dönən maqa. Orası Tamara xalacının evidir. Eyvaz dağcının evidir. Bura bizim evimizdir, qara.